Ümumiyyətlə, sistem mərkəzləri Azərbaycanın demək olar bütün bölgələrimizdə var. İki model üzərində işləyirik. Bir, yəni tam ixtisaslaşmış sistem mərkəzləri və bu 30-a yaxın artıq bölgəmizdə var. Onlardan 25-i hal-hazırda fəaliyyətdədir və növbəti illərdə də bu sayı artacaq. Eyni zamanda biz yeni açılan məktəblərimizdə də imkan çərçivəsində sistem mərkəzlərinin qurulmasına çalışırıq. O ki, qaldı böyük qayıdış çərçivəsində tikilən məktəblərimizə, bu məktəblərin də hər birində biz deməli, sistem mərkəzləri nəzərdə tuturuq və Şuşa məktəbi, yəqin ki, o məktəbdə olmuşsunuz, o məktəb bugün ən müasir sistem mərkəzidir. Hər dəfə, hər yeni mərkəz biraz özündən əvvəlkinə nisbətən daha müasir və yenilikçi olur və həmin o Şuşa sistem mərkəzi o cümlədən də həmin böyük qayıdış çərçivəsində işğaldan azad olmuş ərazilərə qayıdan müəllimlərimizin təlim mərkəzi rolunu da oynayacaq. Texnologiya dəyişən bir sahədir. Yeni texnologiyalar, təbii ki, dövrümüzün, zamanımız dəyişdikcə texnologiyalar da dəyişir və texnologiya fənninin tərkibində düşünürük ki, 3D çap və robototexnikanın bəzi elementlərini daxil edək. Çünki inandığımız budur ki, həmin dövrə, yəni 2025-ci ildə təsdiqlənəcək standartlarda artıq bütün məktəblərimizdə bu minimal bacarıqları bizim tələbələrə verə bilərik. O cümlədən riyaziyyat və elm sahəsində də istər-istəməz. Yəni, sistem əslində bir neçə fənnin inteqrativ təlimidir. Yalnız o elementlər ki, mexatronika və deməli, 3D çapla, dizaynla bağlı, onları texnologiya dərsinə gətirməyi düşünürük.